gör insanları değil mi şey? O halk değil kardeşim. Aydın Mellim. Eğer bir insanın 5 şahı varsa bu işle temin olunmursa o onun problemi değil. Onun problemi değil ama 100% onun problemi değil. Sen ne kadar terbiyesiz olmalısın, ne kadar savaşsız olmalısın ki aileni planlaştırmadan 5 uşaq dünyaya getirirsen. Aha. Dünyanın her yerinde aile planlaştırmak. Siz neçə uşaq sayladı? Üzür istəyirəm. Mənim 8 uşağım var. Bəli. 7-si Rusiyada hambalıq edir Ruslara. Çünkü planlaştırma olmamıştı. Mən atamı anamı ona göre qınıram ki 8 uşaq ne edirdin sən? Eğer balaca bir kətdə, 2 otaqda sən 8 uşaq böyütmüsən və yaxud digər yerlərdə də eləcəsən və səpələmişsiniz, onlara yaxşı təhsil vermişsiniz, onlara yaxşı tutalım bilgilər verməmişsiniz, niyə bunları böyüdüb buraxırdınız və indi gedib Rusa hamballıq edir, illərlə öz ailəsində gələ bilmir, tənha ananı da qoyublar orada, ata da öləndə heç kim gəlib onu bastırmadı. Yoxdur mu? Sənin atan neçə vaxtdır Rusiyadadır, Ukraynadadır? Neçə vaxtdır atanı görmürsən? Hələ sən 2 dənə uşaqsan. Görürsən mi? Yox. Və mən bu insanlara qarşı etirazım. Gəlin qayda daha qlobal məsələlərə. Bunu mən demirəm. 2 aydan sonra BMT'nin baş katibi çıxış etdi. Eyni ilə mənim dediklərimi təkrar